Deməli, qarışdırılan sözlərdən sometime bir şey yazılan, sometime ayrı yazılan və sometimes sonunda s yazılanlar görürsünüz ki, bir-birinə bənziyir, amma bunların arasında müəyyən fərqlər var. Sometime bir şey yazılan, yəni birinci qırmızı yazılmış, müəyyən bir gələcəkdə müəyyən bir vaxtda, qeyri-müəyyən bir vaxtda daha doğrusu olan bir zamanı göstərir. Məsələn, belə bir cümlədə işte de give me a call sometime and we'll have a coffee. Mənə zəng edərsən, yəni mənə haçansa zəng elə, biz kofe içək. Gələcəkdə hər hansı bir hərəkəti göstərir. Sometime ayrı-ayrı yazılan, yaşılı yazılan, a period of time, yəni bir müddəti göstərir. It will take some time to finish the project today. Cümlədə belə mənada işlənib ki, layihəni bitirmək bu gün müəyyən qədər vaxt aparacaq. Amma sometimes mavi göy yazılan isə bəzən bu ən çox işlətdiyimiz formadır. Yəni bunu hamımız bilirik ki, iki sadə zamanda işlədirik. Sometimes bəzən hərdən deməkdir. Məsələn, cümlədə göstərsək, sometimes it's best not to say anything. Bəzən heç nə deməmək daha yaxşıdır.